İtaliya, İspaniya, Portuqaliya. Bəli, öz turizm potensialları ilə seçilən hər üç ölkə hazırda meşə yanğınları ilə mübarizə aparır. Lakin yanğınları nəzarət altına almaq hələ ki mümkün deyil. Bununla yanaşı Rusiyanın Ryazan vilayətində də oxşar vəziyyət hökm sürür. Təfərrüatlar sıradakı süjetdə. Avropa meşə yanğınları ilə mübarizə aparır. Xüsusilə İspaniyada vəziyyət ağır olaraq qalır. Alov 19 min hektar meşə sahəsini külə döndərib. Yanğını nəzarət altına almaq hələ də mümkün olmayıb. Portuqaliyada da meşə yanğınları sürətlə yayılır və ətraf kəndlərə doğru irəliyir. Yanğının söndürülməsinə 400-dən çox canlı qüvvə, 120 texnika və 8 təyyarə cəlb olunub. Küləkli və quru hava alovla mübarizəni çətinləşdirir. Portuqaliyanın Mülki Müdafiə Agentliyinin məlumatına görə hazırda yanğının 2 aktiv cəbhəsi var. İtaliyalı yanğın söndürənlər isə Siciliya və Palermo əyalətində hökm sürən meşə yanğınları ilə mübarizəyə səfərbər olublar. Güclü külək alovla mübarizəni çətinləşdirir. Külək Rusiyanın Ryazan vilayətində də yanğının söndürülməsinə mane olur. Külək tez-tez istiqamətini dəyişdiyindən bölgədə vəziyyət gərgin olaraq qalır. Alovlu mübarizəyə 400-dən çox canlı qüvvə, 130 texnika, 10 təyyarə cəlb olunub.